Heydər Əliyevin Azərbaycan xalqı üçün gördüyü işlər əvəzolunmaz və danılmazdır. Azərbaycan sətin günlərində xalqın yanında olan daha şəxsiyyət daim qəlbimizdə yaşayacaqdır. Xalqın tələbi ilə hakimiyyətə gələn Heydər Əliyev Respublika ərazisində bütün sahələrə quruculuq işləri aparmışdır. Uşaqlara qayğı, böyüklərə hörmət göstərən başının bir amalı vardır. Müstəqil Azərbaycanı qorumaq. Uşaqlar millətin gələcəyidir deyən başçı təhsilə xüsusi diqqət ayırmışdır. Yeni uşaq bağçaları, təhsil ocaqları tikilmiş və köhnə binaları təmir etmişdir. Respublika ərazisində bütün uşaqlara hüquq və vəzifələr vermişdir. Təhsil hüququ verilən hər uşağa dövlət tərəfindən kitabı təmin edilmişdir. Sağlamlığı məhdud olan uşaqlar üçün müxtəlif mərkəzlər tikilmişdir və dövlət tərəfindən qayğısına qalınmışdır. Gənc istedadlarının üzə çıxması üçün müxtəlif idman yarışlarına qatılmış və gələcəyin Azərbaycan təmsilçilərini ayaq üstə alqışlamış. Müstəqil söz azadlıq axtaran xalq Heydər Əliyevin siyasətində tam əmin idi. Çünki bu inam bu cür özünü doğrudur. Çünki dahi şəxsiyyət xalqa əmin əllərə etibar etmişdir. Ulu öndərin davamçısı olan İlham Əliyev ata vəsiyyətinə sadiq qalaraq